Əhval ruhiyyəni təsir göstərən idman olsun, əyləncə olsun, onlarla məşğul olmaq lazımdır. Amma belə idman növləri də var ki, o həm idman növü sayılır, eyni zamanda rəqs. Bəli, əyləncəli ikisi birində belə deyə. Bunlardan biri də, Rəşad, Braziliya milli döyüş sənətidir ki, sənə də tanışdı, əslində bizim studiyamızda bir neçə də qonaq olublar. Əslində, daha əvvəl səmimi söyləyim ki, bilmirdim ki, məhz bu rəqsin, bu döyüşün adı kapoeira adlandırılır. Əslində, mən onu döyüş kimi də görmürdüm, amma sən demə, kifayət qədər döyüş növüdür və orada təhlükəli truklar rast edir. Musiqi sədaları altında baş verir Braziliya. Mən də onu paranao, nəsə belə bir söz deyirlər Allah. Paranao. Nəsə belə bir şey. İndi bizə daha yaxşı alınmaz, təb Vətəni Braziliya olan kapoeira hazırda dünyanın 48 ölkəsində rəsmi olaraq tanınır. Kapoeira digər döyüş növlərindən görünüşcə fərqlənsə də, özündə rəqs, idman və musiqini birləşdirir. Kimisi üçün bu döyüş sənəti özünü müdafiə üsulu, kimisi üçün isə sadəcə olaraq bir oyundur. 4 yaşdan yoxlayırıq, amma əsasən normalda 5 yaşdan artıq tələbəni yoxlamadan götürürük. Bu idman növündə limit deməzdim olmağı. Yəni, əgər sən ayaq üstə dura bilirsənsə, əlin ayağın işləyirsə, hər zaman kapoeira ilə məşğul ola bilərsən. Uşaqlara əyləncə vasitəsi ilə kapoeirada lazım olacaq, məsəl üçün, əl balans hərəkətləri, əl üstə durmaq, eyni zamanda bir ayaq üstə durmaq və s. bu kimi oyunlarla oynayırıq. Kəmər bizdə rankları bildirir, yəni səviyyələri. Kapoeironun tempə görə bir neçə növü var. Rəqiblər bu növlərə əsasən asta, orta və sürətli joqo qururlar. Orta və yuxarı yaşlı idmançılar məşğul olursa bundan, Angola məsləhət görürük, daha sürətli olmayan temp. Çünki yaşlı olduqda zədələmə ehtimalları var. Regionalda isə əksinə sürətlidir. Orta temp, bangela, yəni isinmə tempi kimi istifadə edirik biz tələbələrlə. Birinci bangela edirik və sondan sonra artıq regionala da aid olur. Yəni sürətli təpiklər, eyni zamanda akrobatik elementlər. Bəs bu idman döyüş növünə uşaqların marağı nə dərəcədədir və onlar bu haqda nə fikirləşdilər? Gəlin birlikdə öyrənək. Seyyin. Neçə yaşın var? 4. Sevirsən kapoeira? Hə, özüm öyrənmişim. Kapoeira ilə 4 ildir məşğul oluram. Mən görmüşdüm, YouTube-da çox vaxtı baxırdım, xoşuma qoydular. Aydın, neçə vaxtı məşğulsan kapoeira? 3 il. Bəs neçə vaxtda öyrəndin bu profesional dərəcə? 1 ilə. Kompasu. Burada qaydalar çox önəmli və ənənəvidir. Kapoeiranın məqsədi, fəlsəfəsi, alətləri, ritm və musiqiləri vəhdə təşkil edir. Könül Məsimova, Emin Əhmədzadə, Arzu Abbaslı, Səhər.